28 may günü 28 mayın ideyaları hakkında danışmağa imkan vermir. Qadağan etrafımızın meydanlara çıxarılmasına məhdudiyyətlər qoyulur. 105 il bundan əvvəl babalarımız çox dünya əhəmiyyətli olan bir adım atırlar. Azərbaycan İstiqlal Bəyannaməsini elan ediblər. Azərbaycan adlı devletin dünya xəritəsinə oturmasının... Azərbaycanda haqq, ədalət sevdalıları, ey Rəsulzadə sevdalıları, ey Azərbaycan sevdalıları, hamınızı ürəkdən salamlayıram. Mikrofon koymağa mani olmaq imkanları var. O polis maşınlarının sesiyle, oradan buradan getirdikleri yük maşınlarının sesiyle bizim sesimizi öz alemlerinde boğmaq imkanları var. Ama bizim de Azerbaycan için döyünen, hiç zaman susmayan bir ürəyimiz var. Vətənlər, biz heç bir xalqa çağırış etməmişik. Mətbuat, sosial şəbəkə üzərindən kampaniya aparmamışıq. Sadəcə xalq cəbhəsinin strukturları bu izdihamı bura gətirib və mən indi başa düşürəm ki, bu hakimiyyətin İlham Əliyevin Milli Şura xalq cəbhəsi qorxusunun səbəbi nədir? Onlar görürlər ki, bu kadar baskılardan sonra, bu kadar qadağalardan sonra hiçbir imkan olmadan yalnız partiya strukturları bu minləri bura getirirsə, sabah meydanlara açıq olanda, biz xalqa müraciət edəndə Bakının en büyük meydanlarını dolduracağız, azadlığı Azərbaycana getireceğiz. Size müraciət edirəm. Arxada dayananlar, eşidirsiniz məni? İnadına onlar hər dəfə o qulaq batıran siqnallarını verdikcə bu novxanı yerindən oynamalıdır sizin Rəsulzadə hərqlərinizdə. Görsünler, bilsinler ki bu izdiham neye göre bura toplaşır? Çünkü bu izdiham bilir ki kurucu babalarımız 105 yıl bundan qabaq xalq cumhuriyetini qurmasaydı, müstəqil Azərbaycan olmasaydı, ondan sonra
Bolşevik işgalından sonra da bizim o müttefik respublikamız olmayacaktı. 91. yılda SSR dağılanda müstəqil Azərbaycan olmayacaktı. Bu devleti, bu devletin kurucuları 105 yıldan bundan önce kurup bize ermağan ediblər. Bizim mənəvi borcumuzdu. Biz bu nankörlerin inadına her zaman kurucu babalarımızı baş üstünde gezdirəcəyik ve inadına her zaman her yerde Resulzade. Babalarımız ne diyirdi? Türkleşmek, müasirleşmek, İslamlaşmak bizim ideya birliğimizdi, ideya istikametimizdi. Ve bugün burada Azerbaycan'ın o üç renkli ay ulduzlu bayrağı, bu yolu bugün de devam eden Halk Cephesinin bayrağı, kardeş Türkiye'nin bayrağı vardı. Bir de bizim kurucu babalarımızın bize örnek dediği hem de Avropalaşmanın istiqamətini göstərən Avropa Birliği bayrağı vardı. Onu gəlib polislər bizim cəbhəçilərin əlindən alıb apardılar. Budur bu Azərbaycan. Əziz həmvətənlər, bilin, Rəsulzadə bizim üçün elə bir güc qaynağıdır ki, Rəsulzadə bizim üçün elə bir enerji qaynağıdır ki, en çetin zamanlarda da biz ondan güc ala bilərik. Mübarizəmizə yeni təkanı ona istinad eləyərək verə bilərik. Mən sizə açıq deyirəm, əgər nə zamansa o fikrə düşsəniz ki, bu ağır şərtlər altında bütün dövlət resurslarının, bütün maddi və güc strukturlarının hamısının bir əldə cəmləşdiyi bir zamanda Azərbaycan demokratlarının her tərəfli təziqlərə məruz qaldığı bir zamanda, belə bir zamanda mübarizə aparmaq, demokratiya qurmaq çox çətindir fikrinə düşsəniz, dərhal Rəsulzadəni, qurucu babalarımızın hansı zamanda bu cümhuriyyəti qurduğunu xatırlayın. Ölkə başdan ayağa düşmən tapdağı altında, düşmən ordularının əsarəti altında dağınıq bir ərazi, təhsilsiz bir toplum, heç bir dövlət strukturu yox və belə bir vəziyyətdə bizim qurucu babalarımız qısa bir müddətdə Azərbaycan Xalq Cumhuriyyətini qurdular, həm də necə qurdular, bütün Avropa səviyyəsində olan bir cumhuriyyət qurdular, 114 min kvadrat kilometr ərazidə suverenliyi bərpa elədilər. Əgər onlar o çətin vəziyyətdə bunu eləyə biliblərsə, əmin olun, biz de bacararıq ve bacaracağıq. Əziz həmvətənlərim, eğer bir anda olsa bu mübarizədən usansaz, 30 ilde mübarizə mi olar deyə bizə həqarət eləyən komfortçuların təbliğatına uysanız, bu nəticəsizlikdən biraz ümitsizliyə qapılsanız, dərhal Rəsulzadəni xatırlayın. Dünyanın ən böyük imperiyası Azərbaycanı işğal eləyəndən sonra Sovetlər imperiyasına qarşı düz 36 il yorulmadan, əyilmədən mübarizə əzmi ilə mübarizə aparıb, sonda da mütləq həqiqət parlayacaq deyən liderimizdən güc alın və Azərbaycan deyərək Azərbaycan üçün sonuna qədər mübarizə aparın. Depresiyalar, bu həbslər, bu işkəncələr, bu işsizlik, yoxsulluq sizi yorsa, artıq yetər bu millət üçün bu qədər fədakarlıq etdim, məndən bu qədər deyərək. Demək,
fikrinizden keçsə, şeytan onu sizə dedizdirsə, dərhal Rəsulzadəni xatırlayın. Onun bu millət üçün verdiyi qurbanları, onun bu millət üçün etdiyi fədakarlıqları xatırlayın. Və o zaman görəcəksiniz ki, bizim etdiyimiz fədakarlıqlar hələ çox kiçikdir. O zaman görəcəksiniz ki, bizim hələ eləyə biləcəyimiz çox şeylər var. Ona görə də biz böyük Rəsulzadədən Azərbaycanı təmənnasız sevməyi öyrənəcəyik. Ömrünün sonunda da yalnız cəfasını çəkdiyi, heç bir səfasını görmədiyi Azərbaycanı üç dəfə deyərək, üç dəfə Azərbaycan deyərək gözlərini yummuş o böyük milli liderdən dərs alacağıq. Azərbaycanı təmənnasız sevəcəyik və Azərbaycanı qurtaracaq. Bu gün bayram bayrama qovuşub. Düz 10 il bundan qabaq bu meydanda Rəsulzadə huzurunda biz Azərbaycanın milli demokratik qüvvələri, ölkənin milli demokratik qüvvələrinin milli şurasını yaratdıq. Azərbaycan müxalifəti tam olaraq birləşdi. O zaman biz hörmətli Cəmil Həsənlini Milli Şuranın sədrini prezidentliyə vahid namizəd seçdik və hörmətli Cəmil Həsənli parlaq kampaniya aparıb İlham Əliyevə faktiki qalib gəldi. Seçkilər saxtalaşdırıldı. Cəmil müəllimin qələbəsi oğurlandı və ondan sonra bu prinsipial mübarizəsinə görə Milli Şuraya qarşı olmayan təzyiqlər başladı. Bütün zəif nöqtələrimizi tapdılar. Kimə mümkündüsə təzyiq etdilər, sıralarımızı xeyli seyrətdilər. Amma Milli Şuranın cəsur, fədakar rəhbərliyi 10 ildir ki, bu mübarizənin önündə xalq cəbhəsi ilə çiyin-çiyinə yürüyür. Mən çox şadam, məmnunam bu cəbhəçilərin adından, hörmətli Cəmil Həsənli başda olmaqla Milli Şura rəhbərliyinə təşəkkür edirəm ki, onlar bu 10 ilin ərzində bir addım da geri atmadan bizimlə çiyin-çiyinə bu şərə qarşı, bu zülmə qarşı azadlıq, ədalət mübarizəsi veriblər və bundan sonra da bizim birgə mübarizəmiz inşallah Azərbaycanın qurtuluşu ilə nəticələnəcək. Eşk olsun Milli Şura! Arxada olan xanımlar və bəylər eşidirsiniz? Eşidirik! Əziz həmvətənlər, baxın, Rəsulzadənin və qurucu babalarımızın həyat yolu da göstərir. Azadlıq eşqi elə bir qüvvədir ki, ona heç bir zor, heç bir cəbr aparatı qalib gələ bilməz. Azadlıq eşqi elə bir qüvvədir ki, yetər ki sən ona içdən bağlanasan, onun qarşısında bütün sədlər açılacaq. Ona görə də əmin olun, əziz həmvətənlər, böyük Rəsulzadəyə inanın. Əmin olun ki, onun dediyi kimi olacaq, həqiqət günəşi bir daha parlayacaq, sizlərin səsi ilə parlayacaq, sizlərin mübarizənizlə parlayacaq və Azərbaycanda cümhuriyyət yenidən bərqərar olacaq. İnşallah! Vaxt gəldi çatdı ki, böyük milli liderimizlə bir yerdə Azərbaycan üçün əmin edəcəyik. Azərbaycan sevgimizə əmin edəcəyik. Onunla birlikdə deyəcəyik. Sən bizimsən, bizimsən, bizimsən.
Mübarek olsun.